Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 1 aprel 2026-cı il. Buyurun, baxın izləyicilər. Gördüyünüz bu yanı balalı mal sahibi dediyinə görə qırmızı şvetslərdəndir. Mal sahibi deyir, ikinci qarına 31 martda doğub, yəni dünən doğub. Altında maşallah olsun təmiz anqus erkək balası var. Yəni ana da bala da göz qabağındadır. Təzə qrup açmışam, kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı mal sahibi deyir, gün ərzində səhər axşam keyvniyə 8-10 litr arası bulama verir. Hələ ki südə çevirməyib, təzə doğub. Mal sahibi deyir, döşü yumşaqdır, sağını rahatdır. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz kimi də sağımıdır. Gördüyünüz kimi sakit maldır, fağır maldır. Ümumiyyətcə mal sahibi deyir 14-15 litrə qədər südü olur. Yəni südlü heyvandır. Qiyməti mal sahibi 3700 manata deyir. Real alıcı olsa aşağı yeri var. Bütün rayonlara, bölgələrə çatdırılma var.